İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Uca olan Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında, mübarək cümə axşamında xoş gördük sizləri. Əziz inamsevərlər, əziz xalqımız, hər birinizi mübarək Novruz bayramı münasibəti ilə səmimi qəlbdən dualarımla təbrik edirəm. Uca Allahdan yeni günün gəlişi münasibəti ilə xalqımıza birlik və bərabərlik içərisində gözəl, rifahlı ömür diləyirəm. Ən əsası, Novruzun gəlişini torpaqlarımızın işğaldan azadlığı naminə Rəbbimdən mübarək vəsilə etməsini təmənna edirəm. Əziz inamsevərlər, bugünkü mövzumuz İslamda toy ədəbidir. İnamın bu dəfəki qonağı, hamımızın sevimlisi, ölkəmizdə milli və mənəvi dəyərlərimizin qorunması yolunda layiqincə mübarizə aparan ilahiyyatçı Hacı Şahin Həsənlidir. Dəyərli Hacı Şahin müəllim, buyurun. Salam əleyküm. Hacı, xoş gəldiniz. Sağ olun. Necəsiniz? Çox sağ olun, siz necəsiniz? Əlhəmdülillah, bayramınız mübarək olsun. Çox sağ olun. Mən hər zaman deyirəm, bir yerdəki məmləkətin, millətin, dövlətin, milli mənəviyyatımızın mənafeyi naminə şərəfli bir mücadilə var, orada zəfər var. Hacı, bizim mövzumuz bilirsiniz, İslamda toy ədəbidir. Amma mən bundan öncə qısa olaraq yeni günün gəlişi münasibəti ilə sizi təbrik edərək bir daha. Yeni günün gəlişi ilə bağlı, İslamda Novruza münasibətlə bağlı. Çünki bizim milli kimliyimizlə bərabər bir dini kimliyimiz var. Təbii ki, dini və milli kimliyinin vəhdətini yaşayan gerçək mənəviyyat adamlarından biri də siz olduğunuz üçün öncə istəyirəm ki, bu suala cavab verəsiniz. Və bu arada xüsusi olaraq vurgulamaq istəyirəm ki, bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənabları tərəfindən məhkumların əfv olunması haqqında verdiyi sərəncam əlavə qəlbimizə bir fərəh verdi. Çünki İslamın gətirdiyi qaydalar içərisində barış ənənəsi həm də Novruzun gətirdiyi qaydalar içərisində var. Yəni, bu vəhdət təşkil edir. Ona görə də mən o azad olmuş məhkumlara da vətənimizin, millətimizin, dövlətimizin milli mənafeyi üçün Cənab Prezidentin bu humanist addımından sonra daha layiqincə davranacaqlarına, millətin və dövlətin milli mənafeyi üçün çarpışacaqlarına uca Rəbbimdən təmənna edirəm. Buyurun. Amin. Təşəkkür edirəm, Seyid. Mən də sizi təbrik edirəm, bütün tamaşaçılarımızı təbrik edirəm Novruz bayramı münasibəti ilə. Qeyd etdiyiniz kimi, Novruz bayramı bizim milli mədəniyyətimizin ən gözəl elementlərindən biridir. Bir parçasıdır. Parçasıdır və Novruz doğrudan da bizim zəngin mədəniyyətə sahib olmağımızı göstərən bir adət, ənənədir, bayramdır. Ona görə də Novruz bayramını qeyd etməklə bağlı dinimizin mövqeyi də təbii ki, müsbətdir. Yəni, bugün təbii ki, bir sıra radikal düşüncəli insanlar, inkarçı mövqədə dayanan insanlar hər şeyi inkar etdilər. Kimi Novruzu da İslam adı ilə inkar etməyə cəhd göstərirlər. Amma İslam dini yayıldığı ərazilərdə İslamı qəbul etmiş xalqların mədəniyyətlərinə hörmətlə yanaşıb. Məhz bu səbəbdən İslam geniş şəkildə yayılıb və müxtəlif xalqlar könüllü olaraq İslam dinini qəbul ediblər. Və Novruz bayramı da əslində dinlə zidd
ziddiyyət təşkil edən bir bayram deyil. Hansısa ayrı-ayrı xurafat elementləri dinin özünə də qarışa bilər. Bunu təbii ki, biz qəbul etmirik. Din adı ilə də xurafata yol verən insanlar var. Amma Novruz öz-özlüyündə yeni günün gəlişidir, yeni yazın gəlişidir, baharın gəlişidir. Novruz ədaləti tərənnüm edir. Gecə ilə gündüzün bərabər olduğu bir zamanda Novruz bayramı qeyd olunur və günəş təqvimi ümumiyyətlə dünyada ən dəqiq elmi baxımdan dəqiq hesablanmış bir təqvim hesab olunur və biz də əsrlərlə bu bayramı yaşatmışıq. Sovet dönəmində qadağalardan keçirib bugünə gətirib çatdırmışıq. Ona görə də bu bayramı qorumalıyıq, onu dəyərləndirməliyik və dinimiz də bunu inkar etmir. Bəziləri buna bidət deyir. Bidət əslində dinə əlavə edilmiş qaydalardır. Novruz bayramını biz dinə əlavə etmirik. Bu bizim milli bayramımızdır və bu İslamdan tarixi çox-çox öncəyə gedib çıxan bir bayramdır. Ona görə də bunu bidət adlandırmaq gülüncdür, böyük bir bayramdır və bütün tamaşaçılarımızı da, sizi də şəxsən bu bayram münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm. Hacı, çox şükür ki, bugün Azərbaycanda milli və mənəvi dəyərlərimizin həqiqi təəssübkeşi Azərbaycan dövləti olduğunu biz əyani əməli fəaliyyətdə görə bilirik. Dəyərli Hacı Şah müəllim, bugünkü mövzumuz bilirsiniz ki, İslamda toy ədəbidir. Bu mövzunu mən niyə seçimi şəxsən belə etdim? Çünki inanın, yüzlərlə istər sosial şəbəkədən, istər tədbirlərdə, məclislərdə görüşərkən insanlarımız, məmləkət insanlarımız bu mövzunu bizdən israrla xahiş edirdilər. İslamın gətirdiyi qaydalar içərisində, dinimizin prinsiplərinə söykənərək, İslamda toy ədəbinin əhəmiyyəti haqqında öncə danışardınız. Ümumiyyətlə, evlilik, ailə qurmaq İslam dininin bəyəndiyi əməllərdən biridir. İslam iki insanın birləşib ailə qurmasını, evlənməsini bəyənilmiş bir əməl hesab edir. Və bu, həm nəsil artımına səbəb olur, həm insanın məsuliyyətini artırır. Yəni, ailəli insan Allaha daha çox yaxınlaşır. Çünki ailədə müxtəlif sınaqlarla, imtihanlarla qarşılaşır, övlad tərbiyə edir. Artıq, belə deyək, öz daxilində olan zəiflikləri də ailə üzə çıxarır. Yəni, insanın təkmilləşməsi üçün ən gözəl vasitələrdən biri onun ailə qurmasıdır. Ailə qurmadan insan ciddi bir həyat sürə bilməz, ciddi, ümumiyyətlə, ciddiliyin göstəricisidir ailə sahibi olmaq, insanın dəyərinin göstəricisidir və bu baxımdan da dinimiz ailə qurmağı tövsiyə edir və evlənməyə hətta dəyərli bir əməl kimi təqdim edir və hədislərdə də qeyd olunur ki, evli insanın ibadətinin savabı belə suba insanın ibadətindən qat-qat artıqdır. Yəni, evlənmək dinin yarısıdır. Bu məzmunda hədislər var. Çünki insanı bir çox günahlardan qoruyur, insandan məsuliyyət hissi aşılayır və bu Allahın bəyəndiyi əməllərdəndir. Quran-ı Kərimdə də ailə Allahın qüdrət nişanələrindən biri kimi təqdim olunur. Doğrudan da iki fərqli ailədə tərbiyə almış, bir-birinə yad olan insan birləşir, ailə qurur və onların arasında məhəbbət yaranır. Həm də burada bir ictimai bir əhəmiyyəti də var. İctimai əhəmiyyəti də olduqca çoxluğuna görə Quran da bunu Allahın nişanəsi olaraq dəyərləndirir. Təşəkkür edirəm. Bilirəm, çoxlu suallar var, sosial şəbəkədən çoxlu admin mənə deyib yazışmalar var. Ona görə, xanım redaktor... Bəli, axşamınız xeyir olsun. Artıq ilk tamaşaçımız Aygün xanım telefon xəttindədir. Ancaq bir qədər gözlətdirək, baş sponsorumuz haqqında məlumat verəndən sonra Aygün xanım efirə birləşdirək. Verilişimizin baş sponsoru Sabət və süd məhsullarıdır. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Xanım redaktor, mən də yenə vəfama sadiq olaraq Sabın dəyərli rəhbərliyinə və inanclı o kollektivinə öz dərin hörmət və dualarımı bildirirəm və bizi izləyənlərə tam inancımla və ilahi təslimiyyətimlə bildirmək istəyirəm ki, mən də Sabın halal məhsullarından qidalanıram və buradan canlı efirdə də bildirirəm ki, bir çox dostlar hətta birdən Sabdan məndən hədiyələr istəyirlər.
Bax, onlara bildirmək istəyirəm ki, mən bir aydan artıqdır ki, özüm hər gün səhərlər sabun halal məhsullarından alıram. Ona görə də onlar rahat şəkildə sabun halal məhsullarından, istənilən marketlərdən ala bilərlər. Və dəyərli Hacı Şahin qardaşımız da, şəxsən mən də sabun halal məhsullarından qidalanırıq, biz sabah etibar edirik. Siz də etibar edə bilərsiniz. Buyurun, xanım redaktor. Çox sağ olun. Artıq Aygün xanımı efirə birləşdiririk. Buyurun, Aygün xanım. Eşdirik Aygün xanımı. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, bacım. Xanımızı salamlayıram. Valiyyəkiniz. Mənim bir sualım var. Buyurun, bacım. Bilmək istəyərdim, dinimizdə bizim belə bir şey varmı ki, qız uşaqlarına uşaqlıqdan cehiz yığılsın? Təşəkkür edirik. Allah sizdən razı olsun. Buyurun, hacım. Dinimizdə belə bir göstəriş yoxdur. Ümumiyyətlə, cehizlə bağlı dinində hər hansı bir hökum yoxdur. Cehiz analar adətən qızlar üçün hazırlayır və bu dini bir göstəriş deyil. Sadəcə olaraq adət ənənədir. Və bizim milli kimliyimizdə var ki, bəzən qız uşaqlar üçün. Yığılmasın, bu ailənin öz qərarı ola bilər, yəni illər ərzində ana seçir. Və, amma belə bir dini hökum var ki, deməli, cehiz yığılan, tutaq ki, cehiz üçün alınan hər bir şeyin xums ödənir. Yəni, o xərclənmədiyi üçün, hər il qaldığı üçün ona görə ondan xums verilməli olur. Düzdür, bir dəfə, yəni, əgər toplanıbsa, ilin başında o sərf olunmadığına görə onun xums ödənir. Mən daha çox həm də arzu edərdim ki, bilirik ki, bu ciddi bir problem var məmləkətimizdə ki, erkən nikahların baş verməsi, dövlətin aidiyyəti qurumları bu məsələlərin üzərinə gedirlər. Amma dinin prinsiplərinə söykənərək, biz daha çox məncə təşviq etməliyik ki, onlar öncə qızlarımızı, o körpə qızlarımızı milli məfkurə ilə elmə və təhsilə sahiblənməsi üçün onların azüqəsini hazırlasınlar. Bəli, erkən nikah ümumiyyətlə dinin vacib buyurduğu bir əməl deyil bəzilərinin düşüncəsinin əksinə olaraq. Və zamanla dini hökmlər də zamana uyğunlaşa bilir. Yəni, din sadəcə müəyyən yaşda evlənməyə icazə verib. Amma bugünün reallıqları var. Orta məktəbi qız bitirməlidir, ali təhsil almaq istəyirsə o təhsil almalıdır. Yəni, yetkin bir şəxsiyyət olduqda ailə qurması daha məqsədlidir. Təşəkkür edirəm. Buyurun, xanım redaktor. Çox sağ olun. Sevinç xanım telefon xəttindədir. Buyurun. Eşidirik Sevinç xanımı. Alo. Bəli. Salam Seydim. Salam mələkəm. Mən sizi də, qonağınızı da ilk olaraq salamlayıram. Valiyyəkimə salam. Mən sizin demək olar ki, hər zaman davamlı izləyicilərinizdənəm. Allah razı olsun, təşəkkür edirik. Axırı mən hər həftə izləyirəm. Bugün gəldim televizor açanda, yəni verilişi görməyəndə öz saatında. Biraz təəssüfləndim ki, sonra reklamdan izlədim. Allah razı olsun. Bu saada keçirilməsi mən deyərdim ki, daha yaxşı oldu ki, çünki hər kəs şikayət edirdi ki, yəni veriliş işdən gəlirik, baxa bilmirik. Allah razı olsun sizə. Çox sağ olun, Allah sizdən razı olsun. Bir də ki, mövzunuzla bağlı, mən deyərdim ki, çox üzr istəyirəm, biz dünyəvi bir ölkədə yaşayırıq. Allah razı olsun. Və xalqımız, dövlətimiz də öz dininə hər zaman qayğı və hörmət göstərmişdir. Elədir. Sualım isə belə idi ki, mən bu yaxınlarda bir toy məclisində iştirak etmişdim. Bəli, xanım. Toyda gəlin hicablı bir xanım idi. Bəli. Amma buna baxmayaraq, hər şey, içkidən tutmuş xarici rəqslərə qədər hər şey var idi bu toyda. Bəli. Mən belə bir məclisdə hicablı bir xanımın əyləşməsi, gəlinin əyləşməsi nə dərəcədə düzgündür? Təşəkkür edirəm, xanım. Bizə verdiyiniz dəyərə görə Allah sizdən razı olsun və mən ayrıca Space televiziyasının rəhbərliyində də təşəkkür edirəm ki, həqiqətən də bizim vaxtımızı, yəni inan verişinin canlı efir vaxtını minlərlə, yüz minlərlə dəyərli izləyicilərimizin istədiyi bir məqama, bir vaxta şərait yaratdı. Ona görə Allah razı olsun. Buyurun, dəyərli Hacı Şamil. Toyda içkinin verilməsi və hicablı xanım. Yəni, ümumiyyətlə, içki verilməsi toyda təbii ki, dinimiz icazə vermir buna və o məclisdə... Xanım, üzr istəyirəm, bir də anladım ki, yəni hicablı bir xanımın içkili məclisdə olması ilə bağlı. Yəni, bu din nöqtəyi nəzərdən düzgün deyil. Təşəkkür edirəm. Allah razı olsun. Və xanımın özünün dediyi kimi də ki, bizim dövlətimiz və xalqımız biz dünya ölkə olsaq da milli, mənəvi, dini dəyərlərimizə sahiblənirik. Buyurun, xanım redaktor.
Bir Facebook sualını istəyirəm səsləndirəm. Tamaşaçımız yazır ki, 30 ildir ki, Moskvada yaşayırıq. Biz ailəcə sizə ölənə qədər duaçıyıq. Mənim 25 yaşlı oğlum Abdullah 2 ildir ki, həqiqi İslamdan uzaqlaşmışdı. İnan verişinə baxdıqdan sonra 5 aydır ki, hər həftə sizi çox böyük həvəslə izləyir və proqramda həqiqi İslamı tapıbdır. O artıq yad düşüncəli qruplardan uzaqlaşıb. Biz zəhd etmişik ki, siz oğlumuzun toy məclisində iştirak edib öz xeyir duanızı verəsiniz. May ayının 21-də olacaq övladın toyu. Toy dəvəti bizdə var. Biz bütün qurbətdə olan və bizi izləyən, xüsusi olaraq inama, dini inanclarının varlığı ilə baxan və gerçək İslamın doğru həqiqətlərini bizdən qaynaqlanaraq özləri üçün əsas götürən dəyərli izləyicilərimizə ayrıca hörmət və dualarımı göndərirəm. Abdullah dedi. Hə. Və Abdullah qardaşımızı isə bağırıma basıram. Şükürlər olsun ki, belə gənclərimiz həqiqətən də milli mənəvi dəyərlərimizin, gerçək İslamın gətirdiyi qaydaları inan verilişi vasitəsilə öz həyatlarına transfer edə bilirlər. Toyla da bağlı biz getsək də, getməsək də vəd verməyək, bizim xeyir dualarımız onlarladır. Öncədən uca Rəbbimdən o toyun, o izdivacın xeyrə mübarək vəsilə olmasını təmənna edirəm. Dəyərli Hazır Şahin müəllim, buyurun. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin və çox sevindirici haldır ki, inam verilişi vasitəsilə tamaşaçımız həqiqi İslamı tanıyıbdır. Oradan da inam verilişinin həqiqi İslamı tanıtdırmaqda rolu əvəzsizdir. Bu sizin həm özünüzün şəxsiyyətindən qaynaqlanır, həm ümumiyyətlə burada mən kollektivlə tanışam. Doğrudan da gərgin iş görülür. Dini qurumlarla üzrə dövlət komitəsinin minnətdarlığımızı bildiririk ki, belə bir gözəl layihə canlı şəkildə hər həftə insanlarla təmasda oluruq və onları maraqlandıran sualları cavablandırırıq. Yəni böyük bir savab işdir, dəyərli. Yad düşüncədən əgər qürbətdə Rusiyada yaşayan bir gəncimizi əgər mühafizə olunmasına sizli, bizli səbəbkar olmuşuqsa, məncə bu nəyəcə qəlbimizə fərəh, ancaq burada şükür etmək lazımdır. Mən özüm çox sevindim. Buyurun, xanım redaktor. Telefon xəttində növbəti tamaşaçımız eşidirik. Buyurun. Eşidirik sizi. Nə salınmadı, xanım redaktor? Tamaşaçımız telefon xəttində olmalıdır. Alınmadı, digər tamaşaçımızı götürək efirə. Buyurun. Buyurun, digər tamaşaçımızın sualını eşidirik. Eşidirik. Qonağınız Hacı Şahin'i salamlayıram. Boş götürüb toy eləmək İslamda necə baxılır? Təşəkkür edirik qardaşımıza, buyurun. Burada borc götürmək təbii ki, İslam buna yol verir bu icazəlidir. İnsan istənilən məsələ üçün borc götürə bilər, amma borc götürmək, adət etmək bəyənilməyən bir işdir. Çünki insan hər dəfə borc istəyəndə, belə deyə də, öz üzünün suyunu sanki... Hacı üzr istəyirəm, burada sözünüzü kəsəcəm. Bəli. Çünki çox inanıram ki, yüzlərlə izləyicimiz bu anda bu sualı sizə vermək istəyərdi. Bəli. Borç götürüb biri var bir adda yemək verəcək. Elə ona gəlib. Biri var borç götürüb 10 adda qonşudan geri qalma deyə özünü və yeni ailə həyatı quracaq gəncləri, hətta yeni gəlinini belə zülmə müftəla edəcək. Buyurun. Elə bunu demək istəyirdim, dəyərli Seyid Cəmal. Mən elə fikrim də buydu ki, yəni borc götürülə bilər və belə deyək, zəruri məsələlər üçün həddində yaxın insanlardan borc alına bilər və buna dinimiz icazə verir. Borc verməyi də böyük bir savab hesab edir. Amma israfçılıq məsələsi toyla bağlı danışdığımız zaman şübhəsiz ki, çox aktual məsələdir. Ümumiyyətlə, israfa yol vermək hər bir halda qadağandır və toylarda da artıq biz bəzən bir-biri ilə insanların mənasız bir rəqabətə girməsinin şahid oluruq. Növbə-növ yeməklər süfrə üzərinə qoyulur və onlardan axıra qədər yiyən də olmur, onlar qalır və ciddi bir israfçılığa gətirib çıxarır. Toy özünü göstərmə vasitəsi deyil. Toy nə qədər sadə keçirilərsə, bir o qədər Allaha da xoş gedər. Doğrudan da ləziz yeməklərimiz var, bizim zəngin milli mətbəximiz var. O ləziz yeməklərdən insanlara belə deyək, qan edəcək qədər yemək verirlərsə, xörəklər düzülərsə süfrə üzərinə və insanlar əsasən bir-birilə ünsiyyətdə olarlarsa, şənlənərlərsə, Allahın razı qaldığı bir toy məclisinə çevrilərsə. Amma israfçılığa yol verirlərsə bu düzgün deyil. Hətta Milli Məclisdə də mən baxmışdım, müzakirələr olub. Bəli, dini quruluşda dövlət komitəsi, ruhaniyyət idarəsi. Bu məsələlər də hüquqla da tənzimlənə bilər. Yəni, amma hər halda hüquqdan daha çox maarifləndirməyə ehtiyac var, tövsiyə etməyə ehtiyac var. Bunu həm də din xadimləri etməlidir,
kütləvi informasiya vasitələrində nüfuzlu insanlar. Biz də edirik. Bəli, biz də etməliyik və edirik də. Ona görə də düşünürəm ki, israfçılığa yol vermək, yəni cəhətindən günaha səbəb ola bilər. Dönəcək buna, özür istəyirəm. Buyurun, xanım redaktor. Hal-hazırda reklam fasiləmiz var, az sonra davam edəcək. Təşəkkür edirəm, xanım redaktor. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizə səbət və süd məhsullarının baş sponsorluğu ilə baxırsınız. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan SAB halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən SAB məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun, halallıq prinsiplərə əsasında hazırlanan SAB ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan SAB ət və süd məhsullarına. Buyurun, xanım redaktor. Və keçi dalaq tamaşaçı suallarına telefon xəttində olan tamaşaçımızı efirə birləşdirək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir, Seyid. Axşamınız xeyir olsun. Seyid, qonağımıza salamlayıram. Mənim bir sualım var sizə. Buyurun, qardaş. Əgər toyumda dinə zidd əməllər törədən insan iman əhlidirsə, onun duaları qəbul olunurmu? Təşəkkür edirəm. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Çox maraqlı və aktual bir sualdır. Buyurun. Yəni, ümumiyyətlə, günah edən insanın duası qəbul olunurmu, olunmurmu? Bu biraz geniş mövzudur. Yox, istirmazı bir gerçəkliyi var. Çünki mən həmişə deyirəm ki, bax o kameraların arxasında duran o operatorların, o kameranın özünün bizim üzərimizdə haqqı var. Bəli. Çünki cəmiyyətə, topluma biz buradan doğru İslamın tərəfləri ilə biz mesaj veririk. Təbii ki, İslam mərhəmət, rəhmət, şəfqət, barış dinidir və Allahın Bəli. Mərhəməti genişdir, sonsuzdur. Onun xəzinəsi sonsuzdur. İzləyicilərimizin daha çox olmayacaqları mən belə anlayıram ki, inanclı olub, yəni zahirdə mömin görkəmində olan və cəmiyyətin, insanların, ən azı çevrəsinin onu hacı tanıdığı və yaxud da ki, hacı deyil, mömin tanıyır, gün çıxandan gün batana qədər hətta ibadət etmiş, adam imizini formalaşdırmış bir insanın insandan gedir söhbət. Yəni, insanlar onlardan daha çox umurlar. Bəli. Yəni, insan təbii ki, öz əqidəsinə, düşüncəsinə uyğun həyat tərzinə sahib olmalıdır və o qəbul etdiyi dəyərləri həyatında yaşatmalıdır. Yəni, inanc əməldə özünü göstərə bilmirsə, o inanc saxta ola bilər. Və ona görə də bu məsələlərdə təbii ki, sizin də qeyd etdiyiniz kimi, bəzi insanlar var ki, inancı sadəcə hörmət, ehtiram qazanmaq, şan-şöhrət qazanmaq vasitəsinə çeviriblər dini inancı, imanı. Amma yəni, bəzən ola bilər ki, bir insan anlamadan hansısa bir günah edərsə, sonradan anlayıb tövbə edərsə, Allahın dərgahına yönələrsə, təbii ki, o insanın duaları qəbul olunar. Amma bilərəkdən sizin qeyd etdiyiniz kimi, davranışı əqidəsinə uyğun olmayan insanlar, sözü ilə əməli bir-birinə uyğun olmayan insanlar, təbii ki, Allahla qeyri-səmimi olduğu üçün onların duaları da eşidilməz. Çox gözəl və mükəmməl bir cavab və mən bu cavabı gözləyirdim. Buyurun, xanım redaktor. Çox sağ olun, telefon xəttində növbəti tamaşaçımız gözləyir. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Mən bir rus xanımı ilə Bəli. Ailə qurmuşam. Bəli. Demək, o rus xanım bizim dinimizi qəbul eləyib, müsəlmançılığı qəbul eləyib. Gözəl. Amma biz kəbin kəsdirməmişik. O haramdır, halaldır. Öncə gözəl dedik, amma burada artıq gördünüz dayandıq. Buyurun, dəyərli Azərbaycan müəllim. Deməli, ümumiyyətlə, İslamda ailə qurmağın vacib hökmləri var və digər müstəhəb bəyənilən əməllər var. Üzr istəyirəm, qardaş deyək, amma müsəlmanlığı da qəbul edir. Bəli, ailə qurarkən kəbin oxunmalıdır, ilk növbədə hər iki tərəf razı olmalıdır.
və xanım tərəfindən mehriyə müəyyən olunmalıdır. Mehriyə deyildikdə qadının haqqı olan bir məbləğ müəyyən olunur. Xanım istədiyi zaman onu həyat yoldaşından tələb edə bilər. Hətta tələb edə bilər. Tələb edə bilər, yəni onun haqqıdır və bu da dinimizin qadının haqlarına verdiyi önəmi göstərir. Yəni, üzr istəyirəm, acı yerində yeni sözünüzü kəsəcəm. Biz xanımlara, xüsusi olaraq subə qızlarımıza müraciət edək ki, mehriyə istəyində gələcək həyat yoldaşlarına qəsd etməsinlər, onun miqdarını çalışıb az etsinlər. Buyurun. Az etsinlər və mehriyə qadının xanımın haqqıdır. Boşanma da baş verərsə, ailə dağıldığı zaman Allah eləməsin, o zaman ona ödənməlidir ki, xanım da öz zəruri ehtiyaclarını ödəyə bilsin. Və mehriyə müəyyən olunduqdan sonra kəbin oxunmalıdır. Və kəbin oxunmadan ailə qurmaq olmaz dini nöqteyi nəzərdən yanlışdır. Və bu tamaşaçımıza da deyə bilərik ki, gec deyil, yəni gecdir artıq, amma yəni yenə də onun üzərində vacibdir ki, kəbin oxunsun. Mütləq. Yəni bu, hətta ailəlidirsə bundan sonra da kəbin oxuna bilər. Təşəkkür edirəm. Buyurun xanım redaktor. Çox sağ olun. Hal-hazırda tamaşaçı sualı olacaq. Eşidək tamaşaçımızı. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız. Mən buradan Hacı Şahin Həsənlini salamlayıram. Hacıya bir sualım olacaq inşallah. Sualım odur ki, dinimizdə şəriət hökmündə çalğı ilə toy eləmək nə dərəcədə doğrudur? Yəni, şəri hökum burada nədir? Çalğı, muskantır, bu şeylərdə istifadə eləmək doğrudurmu? Və bir də ki, sualım odur ki, qohumların və qonşuların çağırdığı çalğı toylarına, yəni içkisiz çalğı toylarına getmək şəri hökumdan doğrudurmu, yoxsa yox? Gənc və nurlu qardaşımıza təşəkkür edirəm. Çox maraqlıdır ki, bax, bir tərəfdən görürük ki, yad düşüncələri, ya düşüncələrin girovuna çevrilən bir qrup halında da olsa gənclərimiz vardı. Bəli, çox şükür artıq onlar ideoloji baxımdan maarifləndirmə işimizin düzgün qurulmasının nəticəsində təbii ki, dövlət orqanlarının gedir. Onlar artıq məmləkətinə, dövlətinə, bayrağına xidmət yolunu tutublar. Bəli. Və belə gənclərimiz də var ki, artıq onlar dinin təməl prinsiplərinə qədər artıq maraqlanırlar. Ona görə biz onlara doğruları söyləməyə məncə daha çox borçluyuq. Buyurun. Ümumiyyətlə, İslamın musiqiyə münasibəti ayrı, müstəqil bir mövzudur. Bəli, o mövzunu işləyəcəyik inşallah. Bəli, musiqi haqqında müxtəlif fikirlər var və İslam musiqini tam mənada haram etməyib. Məzmununa görə insanları əxlaqsızlığa, fəsada sövq edən musiqilər, yüngüllük, belə deyək, aşılayan insanları, insanın şəninə uyğun olmayan, insanlığı ilə ziddiyyət təşkil edən musiqi, qadağandı, bihudə musiqi, bayağı musiqi, ağlı aparan. Bu tip musiqilərdən çəkinməlidir. Amma musiqini İslam tam haram etməyib və musiqinin halal növləri də kifayət qədərdir. Bugün Azərbaycan muğamı bütün dünyaya meydan oxumaqda. Bizim milli musiqimiz, insanları vətən sevgisinə, dəyərlərə dəvət edən milli ruha köklənən əsərlər, ümumiyyətlə qəzəllər üzərində muğam oxunur, musiqilər şeir əsasında, yəni şeir də musiqinin adətən tərkib hissəsidir. Yəni bu tip musiqini dinləmək dini nöqteyi nəzərdən də yol veriləndir və toyda da buna riayət oluna bilər. Allah razı olsun, minnətdaram. Buyurun xanım redaktor. Çox sağ olun. İndiki zəngimiz bölgədən olacaq. Buyurun. İsmayıl rayonundan Nicat müəllim zəng eləyib. Buyurun. Eşidirik Nicat müəllimi. Allahın salamı olsun ağamıza. Vəaləküm əsəlam. Allah razı olsun. Və həmçinin onun İnan verilişinə və hörmətli hacı qardaşımıza. Allah razı olsun, Allah sizə. Ağa, mənim sualım budur ki, İslamın bəyəndiyi əsl müsəlman toyu necə olmalıdır? Təşəkkür edirik. Biz də buradan doğma İsmailımıza öz salam və dualarımızı göndəririk. Bizə verdiyiniz dəyərə görə sizə ayrıca öz minnətdarlığımı bildirirəm. Hacı Şahin müəllim, buyurun. Deməli, toy qaydaları haqqında, vacib hökmlər haqqında danışdıq. Burada bir hədis xatırladım ki, yəni, toy səs-küylü olmalıdır. Yəni, toyun halal izdivacın, zinadan fərqi budur ki, insanlar xəbər tutmalıdır. Elan olunmuş. Elan olunmalıdır, insanlar dəvət olunmalıdır. Peyğəmbər zamanında təkbir deyilərmiş. Yeri gəlmişkən, təkbir bugün Allahu Əkbər, insan başı kəsəndə bəzilər Allahu Əkbər deyir. Sanki bu zikri də gözdən salıblar, amma şadlıq mərasimində bu zikir işlənərmiş, Allahın adı qeyd olunarmış və
hədislərdə də qeyd olunur ki, qadınlar şənlənərmiş xüsusi. Bir ibadət formasına çevrilirmiş. Bəli, ibadət formasına, yəni mənəvi rəng qatılmış bir evli mərasimi qeyd olunurdu və insanlar toplaşırdı. Belə deyək, elə Peyğəmbər zamanında. Səadət əsrində, bəli. Bəli, insanlara yemək verilirdi. Ehsan hesab oluna bilər toy yemək. Yəni, ehsan yalnız yasa aid deyil. Ümumiyyətlə, kimlərəsə yemək vermək özü böyük bir savabdır insanlara. Bu baxımdan acları doyurmaq, ehtiyaclı insanlar toylara dəvət oluna bilər. Yəni, və toyda harama yol verilməzsə, yəni haramları da biz bilirik adətən, hansı əməllər haramdır. Bunlara yol verilməzsə, milli adət ənənələrimiz çərçivəsində uyğun şəkildə toylar keçirilərsə, dində bu toyları verir. Qısa olaraq bir cavab istəyəcəm. Sevgili Rəsulallahın səadət əsrində öz doğmalarının, ev xalqının toyu necə oldu? Yəni, toyda bu qeyd elədiyim xüsusiyyətlər oldu və eyni zamanda hədislərdə qeyd olunur ki, bir xanım Həzrət Fatimənin toyu olan zaman qadınları şənləndirdi. İndi onu hansı şəkildə etdisə tam dəqiq bizə bəlli deyil. Və kişilər də toplaşırdı və nahar verilirdi, yemək verilirdi, sadə toy məclisləri təşkil olunurdu. İsraf olmadan. Məsciddə əqd oxunurdu adətən. Yəni, məsciddən müraciət edirlər və Peyğəmbər o kəbinləri əqdə oxuyurdu və yəni sadə və şadlıq mərasimi. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun, digər telefon xəttində olan tamaşaçımızı birləşdiririk. Buyurun. Eşidirik. Axşamız xeyir, mən dini toy etmək istəyirəm və orada nələr etməliyəm? Necə xanım redaktor? Xanım redaktor, sualın? Sual aydın olmadı, səsdə nəsə problem var idi. Bəli. Facebook sualını səsləndirim. Mən dini toy etmək istəyirəm və orada nələr etməliyəm? Xanım redaktor, yenə anlaya bilmədik. Növbət suala... Dini toy edirəm, nə etməliyəm deyəsən belə bir sualı verdi. Hə, anladım. Allah razı olsun. Buyurun. Bu barədə danışdıq. Yenə də. Ümumiyyətlə, dini toy deyilikdə, yəni bir şey dinin qadağan etmədiyi, hər hansı əməl, haram buyurmadı, əməllər yol veriləndi və dini toy anlayışını ümumiyyətlə mən qəbul etmirəm. Bilirsiniz, haram olmayan bir əməl və dinimizin qəbul etdiyi istənilən halallarla keçirilən toy mərasimi ilə dinimizin qəbul etdiyi toydur. Yəni, hansısa bir forma təqdim etmir dinimiz toyla bağlı. Sadəcə olaraq, toy mərasiminin mahiyyətində dinimizə zidd olan əməllərə yol verilməsə, bu elə dini toy sayıla bilər. Ona görə də biraz hərdən yanlış təsəvvür var ki, dini toy belə bir xüsusi, din toy üçün xüsusi belə deyək, zahiri qayda qanun müəyyən etmir. Bayaq qeyd etdiyi halal hissəsi, vacib hissəsi var, kəbinin oxunması, qarşılıqlı razılıq, mehriyə müəyyən edilməsi. Bu, vacib məsələlərdir. Digər məsələlər isə müstəhəbdir, toy mərasimlərində şadlanmalıdır. Amma o çərçivə də qeyd etdik ki, həd qorunmalıdır. Həd də qeyd olmalıdır ki, haram günah əməllərdən çəkinsə insan, istənilən öz milli mədəniyyətinə uyğun şəkildə keçirilən toyu dinimiz də qəbul edir. Günah etmədiyin hər gün bayramdır. Bəli, hər hansı bir xalqın ümumiyyətlə milli mədəniyyətinə uyğun dinlə ziddiyyət təşkil etməyən toy mərasimi ilə dini toydur. Yəni, din, bəzən görürsünüz, birisi nə üçün bunu deyirəm? Məsələn, bizdə toy keçirilir. Ərəb avazları oxunur, başqa bizə yad olan qəribə bir musiqidən istifadə olunur və bunun adı dini toy qoyulur. Bunu mən qəbul etmirəm. Hətta ilahi mahnılar da oxunursa, bu bizim milli musiqimizə uyğun şəkildə, milli dəyərlərimizə uyğun şəkildə keçirilməlidir. Allah sizdən razı olsun, mən hər zaman demişəm, istər müstəqil köşə yazılarımda, istəyir ekspitrəylərimdə ki, Azərbaycan insanı, xüsusi olaraq inanclı o insan ki, dini kimliyi ilə bərabər, milli kimliyini, milli məfkurə daşıyıcılığını daşıyırsa, elə o gerçək İslam adamı, gerçək mənəviyyat adamıdır. Və sizi də mənimlə birləşdirən, bax, bu ortaq dəyərdir. Çox sağ olun, bir Facebook sualını səsləndirmək istəyirəm. Tamaşaçımız yazır. Borç xərclə toy edən insanlar şöhrət bərəsliyin girovuna çevrilirlər. Bu, acı bir həqiqətdir. Heç bir toy ədəbində dayanmayan məclislərimizdə dinimizin israf hökmü heç vaxt nəzərə alınmır. Bu yanaşma toyu olan övladlarımızın gələcəkdə mənəvi həyatlarına sui-qəst deyilmi? Əyyub Fərhadov yazır. Mən Əyyub Fərhadov kimdirsə, ona sonsuz təşəkkürlərimi və dualarımı göndərirəm. Həqiqətən də bugün bu toylar var. Mən açıq şəkildə deyirəm ki, millətimiz üçün, xüsusi olaraq xalqımız üçün bu bir sui-qəst planının sanki bilərəkdən mənəvi sui-qəst planının tərkib hissəsidir. Niyə? Çünki insanlar
toy edirlər və o toyda gənclər öz gələcək həyatlarını, mənəvi həyatlarını və sevgi hisslərindən bir-birinə bağlanacaq o bağlılıq tellərini möhkəmlətmək əvəzinə o toya götürülən borçları necə ödəyəcəklərini düşünürlər. Bu elə bax, planlı şəkildə qəsdir. Buyurun. Yəni, tamamilə razıyam tamaşaçımızla. Doğrudan da bizdə toylarımızda israfçılığa yol verilir təəssüf ki. Və günaha səbəb olur insanların günaha düşməsinə. Gözəl sual verib ki, onların gələcək mənəvi həyatına. Bəli, mənəvi həyatına da, yəni ailənin təməli halallıqla qoyulmalıdır. Və burada mən düşünürəm ki, bizim kimi insanlardakı insanlara bu məsələlər haqqında danışırıq. Əməlimizdə gərək özümüz nümunə ola bilək. Nümunə olaq. Yəni, övladlarımızın toyunda biz gərək əməli şəkildə nümunə göstərək və bütün... Göstərə bilirik mi? Göstərə bilmirik təəssüf ki. Yəni, biz siz inşallah öz övladınızın toyunda Allah qismət edir. Neçə cür yemək verəcəksiniz? Çalışarıq ki, göstərək. Neçə cür yemək verəcəksiniz inşallah? Yəqin ki, çalışarıq bir növ, iki növ olsun, ondan artıq olmasın. Allah razı olsun. Təkcə yeməklərlə də bağlı yox, həm də musiqi ilə bağlı, bəzən insanlar şikayətlənir ki, bir-birlə ünsiyyətdə ola bilmir. Axı, məcbur deyil insanlar oturduğu 6-dan saat 12-yə qədər, 12-nin yarısına qədər fasiləsiz yüksək səslə musiqi dinləsinlər, insanların sağlamlığına da mənfi təsir göstərir, insanlar ünsiyyət imkanından məhrum olurlar. Yəni, toy həm də, mən düşünürəm, arada bir fasilələr olmalıdır, insanlar bir-birilə... Öncə dedi, bir ictimai münasibətlərin möhkəmlənməsi üçün mübarə vəsilədir. Yəni, müəyyən bir fasilələr də olmalıdır toy. Amma fasiləsiz yüksək səslə musiqinin verilməsi insanların, yəni özüm hətta bəzi toylarda yarım saatdan artıq otura bilmirəm, iştirak etmək olmur. Çünki doğrudan da dözülməz bir vəziyyət olur bəzən. Eyni zamanda da həmin o israfçılığı görürük. Bu, dinimizin də ibtidai qaydalarına ziddi. Ümumiyyətlə, elə milli dəyərlərimizə ziddi. İndiyə qədər bizim milli toylarımızda da bir növ, iki növ yemək verilib də. Yəni, rayonlarda da, kəndlərdə də belə görmüşük. Amma təəssüf ki, indi o süfrələrdə hər şeydən biraz-biraz qoyulur. Bundan da heç kəs, ancaq marifləndirmə və bunun həm Tanrı dərgahında, Allah dərgahında günah olduğunu anlamalıyıq. Əsas budur bu. Həm də bizim milli adətlərimizə də zidd toylardır. Təşəkkür edirəm, Hacı. Allah razı olsun. Çox sağ olun, tamaşaçı sual olacaq. İndi eşidək. Eşidirik. Salam, Hacı Şahini salamlayıram. Deyirlər ki, bəzən birinci gün ya da may ayında toy eləmək olmaz. Bu nə dərəcədə doğrudur və İslama görə hansı gündə toy eləmək daha məqsədə uyğundur? Təşəkkür edirik. Allah razı olsun bu sualı dəfələrlə bizə verirlər. May ayında toy eləmək olmaz belə bir göstəriş yoxdur. Heç bir əsası əqli və məntiqi dini əsası olmayan bir fikirdir. İstənilən ayda toy etmək olar. Matəm ayları, övliyaların dünyadan köçdüyü günlər, milli faciə günlərində toy etmək, bu etməmək, bu elə insan belə deyə, bunu göstəriş lazım deyil. Bu bir mənəvi tələbdir insanlar. Yəni, insan daxili ilə mənəviyyatı ilə bir xalq üçün faciəli bir gündə toy mərasimi təşkil etmək düzgün deyil. Amma istənilən həftənin günündə və yaxud da istənilən ayda toy etmək... Niyə deyirlər may ayında toy etmək? Yəni, bunun əsası nədir, mən bilmirəm, amma heç bir məntiqə əsası yoxdur. Hansısa bir bədbəxtliyə səbəb olar deyə filan. Bəzən də deyirlər ki, o zamanda tutaq ki, yaz daxil olur və belə deyə, qıtlıq olub o zaman, meyvələr hələ yetişməyib filan, bu səbəbdən deyilib. Mən bilmirəm, gerçək səbəbi nədən ibarətdir. Amma hər halda dinlə heç hər hansı bir əlaqəsi yoxdur. Həftənin birinci günündə toy etmək qadağan deyil. Bəzi günlər var, izdivac üçün daha çox bəyənilən günlərdir. Məsələn, hansı günlər? Birinci, üçüncü gün, yəni bazar ertəsi, çərşənbə günü, cümə axşamı, cümə günü. Yəni, bunlar bəyənilən günlərdir. Təşəkkür edirəm. Amma o, digər günlərdə də toy etməyə dinimiz qadağan eləmiş. Mənim tanıdığım onlarla insanlar var ki, may ayında toy ediblər. Uca Allahın sonsuz mərhəməti və rəhməti ilə xoşbəxt olublar. Axı, nə olmalıdır may ayında? Və dəyərli izləyicilərimizdən özür istəyirəm. Mənim özümün toy məclisi may ayında olubdur. Buyurun, xanım redaktor. Çox sağ olun, hal-hazırda qısa reklam fasiləmiz var. Az sonra davam eləyəcəyik. Buyurun, xanım. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Əşhədu an la ilahə illallah
Bəli, xanım redaktor. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizə Sab ət və süd məhsullarının baş sponsorluğu ilə baxırsınız. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun, halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanlar İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Və keçid alaq tamaşaçı suallarına eşidim. Telefon xəttində gözləyən Murad müəllimi efirə birləşdiririk. Buyurun. Eşidirik Murad müəllimi. Hər vaxtınız xeyir olsun. Abətiniz xeyir olsun. Sualım deyil ki, sən ömründə bir dəfə övladına toy edən atdın. Gəlçə həmişə toyda hər bir şey olsun da. Hətta istirahatçılığa belə baxmır. Bəli. Siz necə baxırsınız belə məsələlərə? Təşəkkür edirik. Buyurun, Azşan Hanım. İsrafçılıq haqqında danışdıq, bir daha qeyd etdim. Görünür ki, bəzi tamaşaçılarımızın... Deyir ki, bu həqiqətdir ki, açıq deyək, yəni canlı efirdəyik. Adam var, deyir ki, yox, mənim bir övladım var, mən ürəyim istəyən hər cür yeməyi, içməyi orada verməliyəm. Təbii ki, biz onun istək haqqına girə bilmərik. Amma biz bir müsəlman kimliyinin daşıyıcısı olan insanlar olaraq gerçək mənəvi dəyərlərimizi cəmiyyətə, topluma olduğu kimi aşılanmağa borçlu olan fikir adamları olaraq biz təşviq edirik. Bəli. Çünki sevgili Rəsulallah da Allah Taala buyurur ki, ya Rəsulallah, sənə dəvət düşər. Bəli. Hətta deyir, yerinə yetirməyənlərə belə görə sən məyus olma. Bəli. Quranda belə buyurur Allah. Buyurun. Yəni biz tövsiyə edə bilərik və bir daha tövsiyə edirik ki, insan ümumiyyətlə əgər imkanı çatırsa, o vəsaiti xeyriyyə işlərinə sərf etsə, öz üçün həm axirət qazanır, həm cəmiyyətə faydalı olur. Şəhid ailələrinə, ehtiyaclı insanlara, gənclərin təhsilinə. Üzərimizdə haqqı olanlara. Bəli, sizin özünüzün bu istiqamətdə Allah fəaliyyətiniz var. Mən bilirəm, siz dilinizə gətirməsəz də. Yəni, mütəmadi olaraq mənim məlumatım var ki, şəhidlərə baş çəkirsiniz, şəhid ailələrinə yəni baş çəkirsiniz. Yəni, bu baxımdan nümunə olmalıyıq bizlər cəmiyyətə və doğrudan da insanlar sorğusal olunacaq onlara verilən sərvətlə bağlı. Hardan qazandı və hara xərclədi. Əmanəti nə etdin? Nə etdin? Ona görə də toylarda bu israfçılıq yol verilməzdi. Yəni, bir daha deyirəm, onun axı bir neçə saat ərzində cəmi toy mərasimi bitir. Ondan əsas xoş xatirənin qalmasıdır. İnsanların şadlanması, bir-birinin ünsiyyətdə olması, təmasda olması. Əsas toyun mahiyyəti budur. Amma süfrədə nə var idi, nə yox idi, bu heç önəm kəsb etməyən məsələlərdəndir. Və bir çox, istər müsəlman, istər digər ölkələrdə də toylara biz baxdıqda, bir çoxlarında sadə toy mərasimlərinin keçirilməsinin şahidi oluruq. Az sayda insanlar dəvət olunur. Toyun vaxtı da bu qədər uzun olmur. Yəni, neçə saatlarla olmur. Yəni, bunlardan da yararlanmaq olaraq var. Az istəyirəm, bilirəm, çoxlu suallar var. Qısa edək cavabları. Bax, sevgili Rəsulallah, könüllərin sultanı, axırın və əvvəlin seyidi Muhammed Mustafa özü buyururdu ki, bütün görüşlərdə təsdiq olunmuş hədisdir. Deyirdi ki, toy dəvətinə etiraz etməyin. Amma bugün günümüzdə elə bir vəziyyətə gəlib çıxmışıq ki, insanlar kimsə onu toya çağıranda artıq narahat olmağa başlayırlar. Bax, ciddi məsələnin faciə tərəfi, açıq görünən tərəfi budur ki, toy ədəbi artıq həddini keçibdir. Bəli. Bax, təhlükəlisi budur. Bəli. Bəli, təhlükəlisi budur ki, insanlar... Bu təhlükədən xilasın yolu nədir? İnsanlar yorulur. Bilirsiniz, yəni doğrudan da toy məclislərində oturmaqdan yorulur. Yəni, faktiki olaraq mənəvi terrordur insanlara qarşı bəzi toy məclisləri. Bu ona faktdır. Görə də, bəli, bu faktdır. Ona görə də bu sadəcə olaraq insanlar məsələləri öz aralarında tanışmalı, axsaqqallar məsləhət verməli, ziyalılarımız və əməli nümunə göstərməli cəmiyyətə ki, yəni toy doğrudan da ədəblərini hansı şəkildə... Ən azı istəyirəm, Qur'an-ı Kerimin əzizləyicilər hökmünə dayanaraq, Allah Tala Qur'an-ı Kerimdə deyir, yeyin, için, israf etməyin, Rəbbim israf edənləri sevməz. Bəli. Əgər belədirsə, Rəbbimin sevmədiyi əməllərə imza atmaqla onun qəzəb hədiyyəsini qazanacağımızın fərqində olmalısınız. Bəli. Allah bu məsələdə millətimizi qorusun. Amin. Buyurun, xanım redaktor. Telefon xəttində növbəti tamaşaçımız buyurun. Var. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Mənim sualım belədir. Mən hicablı xanımam.
Bəli. Məsələn, elə toy var ki, getməyə məcburam da. Bəli. O toya getmək günahdır, yoxsa yox? Təşəkkür edirik. Məsələn, toyda Allah, içki də var. Anladıq sizi. Allah imanınızı kamil etsin. Dəyərli Hacı Şahin müəllim, buyurun. Bayaq qeyd elədik ki, yenə toyda haram buyurulan əməllər edilməməlidir və əgər haram süfrə təşkil olunubsa, orada oturmaq, iştirak etmək dinimiz icazə vermir. Amma yaxın qohumlardırsa, yəni gedib evində də təbrik etmək olar, yəni incilik yaranmasın deyə ailələr arasında. Yəni, onu hansı şəkildə toy münasibətində təbrik edə bilərik. Təşəkkür edirəm, Allah razı olsun. Xanım redaktor. Çox sağ olun. Buyurun. Tamaşaçı sualımız var. Eşidək tamaşaçımızı. Buyurun. Hadi Cəhan Həsənini salamlayıram. Mənim bir sualım var idi ki, demək, Əhl-i Beyt məclislərində əl çalmaq olar, olmaz mı? İslama görə bu necə? Bəyənilir, bəyənilmirmi? Bunu bilmək istərdim. Təşəkkür edirik. Buyurun. Əl çalmağı dinimiz qadağan etmir və şadlıq mərasimlərində əl çalmaq da qadağan olsa da nə icazəli olur. Ona görə də insanlar əl çala bilər, alqışlaya bilər, bu tam normaldır. Amma mən bir şey xüsusi olaraq, məncə bunun biraz mənim mənəvi haqqım var, hə, yəni soydaşıcısı olaraq. Amma Əhl-i Beytin adından da istifadə edib, güya Əhl-i Beyti tərif edirmiş kimi, amma əslində Əhl-i Beytin adına ləkə gətirənlərə əl çalmaq özü məncə yol verilməzdir. O tamam, bəli, o, yəni əl çalmağın özü özlüyündə hər hansı bir qəbahət yoxdur. Onda bir ədəb qaydası var. Amma biz baxmalıyıq ki, təbii ki, nəyi alqışlayırıq. Alqışladığımız şey dəyərli bir şey olmalıdır. Təşəkkür edirəm. Buyurun, xanım. Çox sağ olun, bölgədən zəngimiz var. Beyləqan rayonundan Yusif müəllim telefon xəttindədir. Buyurun. Eşidirik Yusif müəllimi. İndiki dövrdə belə bir sualım var sizə. Bu müasir zamanda, yəni israfa yol verməyən toya rast gəlmək mümkün deyil. Bəli. Onda belə çıxır ki, toy eləməklə israf xərcidir elə. Təşəkkür edirik. Mən buradan özüm ayrıca Beyləqana salam və dualarımı göndərirəm. Buyurun, hacım. Mən deməzdim, mümkün deyil. Yox, bilirsiniz, bəzi izləyicilərimiz istəyirlər ki, bizim dinimizdən alsınlar ki, bax bunu Hacı Şahin dedi, Seyid Cəmal dedi, bax bu olar. Amma bir tərəfdə də İslamın doğru həqiqətləri var. Bəli. Öncə dedik, uca yaradan, canımız qüdrəti əlində olan, yoxdan var edib, bizi var edən və bugün bizim burada oturmamıza rizası olan Allah Quran-ı Kərimdə belə buyurur. İnsanlar deyir ki, yox, Hacı Şahin desin ki, olar. Bax, sanki bunu istəyirlər. Axı, biz insanların öz xeyrinə danışırıq. Bilirsiniz, insanların, istəyir toy edənin, istəyir toyda iştirak edən insanların xeyrinədir. Axı, hansı səbəbdən biz olar deyək buna? Bu, kimə lazımlı bir şeydir ki, ümumiyyətlə? Yəni, toyun sadə keçirilməsi dinimizin göstərişidir, ağlımızın tələbidir. Biz öz ağlımıza, sağlam məntiqimizə müraciət etsək, hansısa bir hisslərlə hərəkət etməsək, şöhrət pərəsliyi hissi, rəqabət hissi, toy rəqabət vasitəsi deyil ümumiyyətlə. Toyda insanlar bir-birinə özünü göstərmək üçün toyda iştirak etməli deyirlər. Doğrudan da bilirsiniz, həyata baxışımızı dəyişməliyik və bəzi məsələləri həll etmək üçün. Biz niyə yaşayırıq? Biz sınaq dünyasındayıq. Və toyda, yasda, digər əməllərdə hamısı Allah tərəfindən göndərilmiş bir imtihandır. İmtihan təkcə bəlalara deyilmir. Yəni, toy da bir imtihandır. Yəni, mən toy mərasimimi necə təşkil edəcəm? Doğrudan da sadə və gözəl toylarda mən iştirak etmişəm. Doğrudan da çox zövq almışam. Milli adət-ənələrimizə uyğun toy məclislər olub. Gözəl bir muğam ifa olunub. Ancaq azdır. Çox azdır olsa, amma var. Yəni, doğrudan da insan zövq alır. Yəni, bu biz dəvət etdiyimiz toy modeli, ümumiyyətlə, insanların ziyanlı olan bir model deyil, bir nümunə deyil. Təşəkkür edirəm. Ona görə Ramazan. Də biz imtina edəcəyik. Minnətdarım hocam. Buyurun, xanım redaktor. Facebook suallarından istəyirəm. Buyurun. Birini səsləndirəm. Tamaşaçımız yazır. Hörmətli Seyid Cəmal və Hacı Şahin, sizi şair Ədalət Arazlı narahat edir. Mən toy məclislərinin aparıcısıyam. 23 ildir ibadət edirəm. Buna baxmayaraq, ailəmin ruzisi bu sənətimdən gəlir. Hər məclisdə bir-birindən fərqli Allah kəlamı ilə xeyir dualar verirəm. Amma hərdən irad tuturlar ki, məclisdə içki var, Allahın adını çəkməyim. Mən də deyirəm ki, mən Allahın adını ürəyimdən çıxara bilmərəm. Siz arağı məclisdən çıxarın. Çox xahiş edirəm, bu məsələyə münasibət bildirəsiniz. Ədalət müəllimə salam və dualarımızı göndəririk. Çox maraqlı və məntiqli və əsil
şair üslubu ilə və duyğusu ilə yazıb. Buyurun. Toy mərasimlərində iştirakçıya bir şərtlə icazə verilir ki, orada iştirakımız hansısa bir müsbət mənada təsir göstərsin o toyun abu havasına, fəzasına və əgər bu şəkildə olarsa, yəni istisna olaraq belə toylarda istisna kimi iştirak etməyə icazə verilir. Amma ümumilikdə əgər biz də o məclisə qarışacaqsa, yəni bizim kimliyimiz orada bəlli olmayacaqsa, bu hər halda dinin nöqteyi nəzərdən düz deyil. Amma o şair dediyi sözdə də bir həqiqət var. Təşəkkür edirəm. Buyurun, xanım redaktor. Çox sağ olun. Telefon xəttində yenə tamaşaçımız gözləyir. Buyurun. Eşidirik sizi. Salam əleyküm. Və aleyküm əsəlam. İslamda toy etmək vacibdirmi? Təşəkkür edirik. Çox maraqlı bir sual oldu. Ailə qurmaq vacib deyil, amma ailə qurmasa insan günaha düşəcəksə, müxtəlif günahlar edəcəksə, subaylıq səbəbindən, günaha səbəb olacaqsa, o zaman bəli, ailə hökm qurmaq yoxdur da. Bəli, amma əgər günah, subay qalmaq günaha düşməyə səbəb olacaqsa, o zaman evlənmək vacib olur. Haşan, mən özür istəyirəm, konkret olaraq Qurani-l Kərimdə, yəni bizim müsəlman kimliyimizdə bir tutarlı mənbəyimiz, bir sayılı mənbəyimiz Qurani Kərimdir. Qurani Kərimdə toy ilə bağlı konkret hansısa bir ayə varmı? Toy ilə bağlı ayəyə rast gəlməmişəm. Ailə haqqında, ailədə olsun davranmaq, ünsiyyət haqqında, ailə daxili münasibətlərdə müəyyən qaydalar haqqında ayələr var. Amma toyun keçirilmə, bilirsiniz, bəzi məsələlərdə Allah bizi azad buraxıb. Azad buraxıb ümumi prinsiplər bəyan olunur və o prinsiplər çərçivəsində hər bir xalq özünə məxsus toy mərasimi təşkil etməlidir. Bilirsiniz, bəzilərin dindən gözləntisi həddindən artıq çoxdur. Yəni, belə düşünürlər ki, din onlara hər bir şey haqda konkret təfərrüatına qədər hökmlər bəyan etməlidir. Amma dinin missiyası bundan ibarət deyil. Din insana ümumi çərçivələr müəyyən edir. Əslində, o çərçivələr insanın ağlının da müəyyən etdiyi çərçivələrdir. İnsana özünü dərkdən keçir. Bəli, ondan sonra hansısa, hər hansı xalq öz milli adətənələrinin olun. Minnətdaram sizə. Çox sağ olun. Buyurun, xanım. Çox sağ olun. Telefon xəttində Süleyman müəllim gözləyir. Buyurun. Süleyman müəllimi eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Salamlayıram hər birinizi. Vəaləyküm əsəlam, qardaşım. Mənim belə bir sualım var. İslama görə toyun Azərbaycanda bizdə keçirilən toy adətləri nə fərqi var? Əgər mümkünsə bunu izah edəyiniz. Təşəkkür edirik. Mən öncə bunu deməyi daha çox özümü boşluq bilirəm ki, bugün inanın ki, özünü İslam təəssüb keşi sayan ölkələrə nəzər saldıqda, inanın ki, İslamın gətirdiyi qaydalarla nə qədər gilə etsək də, nə qədər narahat olsaq da, o ölkələrin bir neçəsini demək istəmirəm. Çünki bizim sosial şəbəkələrdən izləyirik. İnanın ki, bəlkə də İslamı tərəfliyə olmayan bəzi toylar müqayisə olunmaz dərəcədə üst-üstə düşür. Bəli. Yəni, bunu da deməliyik. Bir haqqa girəndə, bu birisi tərəfdən də. Azərbaycanda, ümumiyyətlə, xalqımızın da zəngin toy adətənələri var. Çox gözəl toy adətənələri var. Düzdür, bəzi adətənələr ola bilər ki, məsələn, həddindən artıq çoxdur, insanlar məcbur olur, bəzən əlavə xərclərə düşsün. Amma onları çıxsaq, bizim doğrudan da adətənələrimiz zəngindir və Azərbaycan adətənələri də əsasən dini adətlərimizlə də ziddiyyət təşkil etmir. Gözəl bir fikir söylədiniz. Ümumiyyətlə, bizim dəfələrlə bu fikri siz söyləmişsiniz, burada da dediniz. Bizim ümumiyyətlə, dini dəyərlərimizlə, milli dəyərlərimiz bir vəhdət təşkil edir. Və bizim milli toyumuzda, yəni Azərbaycanda tarixən keçirilən toy dinimizlə də ziddiyyət təşkil edir. Təşəkkür edirəm, minnətdaram. Buyurun, xanım. Çox sağ olun, telefon xəttində növbəti tamaşaçımız gözləyir. Buyurun. Eşidirik. Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mən bu verilişi yaradanlara, ilk öncə Space kanalına və Seyid ağamız sənə Allah razı və hürmətli Şahin məlumə böyük hürmətim var. Həqiqətən də şükür olsun Allaha ki, Allah da Allah Şahin kimi bizə bir qardaş yetiribdir. İslamı da qəşək belə təbliğ edir, çox gözəl fikirlər var və qarşıdan gələn bütün Novruz bayramımızı sizi hamınızı təbrik edirəm. Təşəkkür edirəm. Allah Allah ölkəmizə sülh əmin-amanlıq və hər zaman kimi toy gətirsin hər zaman. Amin, amin. Və bugün mənim bir sualım da var ki, sizə demək ki, İslamda ümumiyyətlə əxlaq, tərbiyə, toy eləmək qanun qaydaları var. Amma mənə çox maraqlıdır ki, birdən görürsən hansısa bir nəfər 48 yaşında, 46 yaşında Rusiyadan, xaricdən, hardansa gəlir, 18 yaşında qızına ailə qurur. İslamda ümumiyyətlə belə bir şey yoxdur. Əgər elə bir insanın düşüncəsi olsa, mənə elə gəlir ki, o ailəni qurmaz.
hər kəs özünə uyğun bir ailə tapmalıdır. Yəni, mən belə başa düşürəm. Mümkündürsə, mənim sualıma xahiş edin, cavab verərdim. Təşəkkür edirik çox dəyərli izləyicimizə, Hacı Şahinə bizə, televiziyamıza verdiyi dəyərə görə ayrıca təşəkkürümüzü bildiririk və mən hər zaman haqqı ilə haqq olanı demək özümə borçlu bilirəm. Bizim bugün Azərbaycanın mənəvi mühitində bir nömrəli mənəviyyat verilişinə çevrilməmizdə səbəbkar olan Azərbaycan dövlətidir. Azərbaycan dövləti nə qədər varsa, Azərbaycan dövləti var olduqca milli mənəviyyatımız da var olacaq. Buyurun. Bəli. Deməli, yaş fərqi, 46 kəskin, yaşında gəlir, kəskin yaş fərqinin olması bəyənilmir, ümumiyyətlə, ailə quran fərdlər arasında. Yəni, uyğunluq olmalıdır ailə quran insanlar arasında. Ona görə də kəskin yaş fərqinin olması sonra problemlərə gətirib çıxarır. Hansı qınaq obyektinə çevrilir? Bəli, bu düzdür. Əlbəttə, din bunu qadağan etmir. Ümumiyyətlə, din hər məsələni qadağalarla tənzimləmir. İnsanların ağlının ixtiyarına buraxır bir sıra məsələləri. Bu da bu məsələdə o cümlədən. Ağlı da əgər nəfsin girovluğunda qalırsa, onda nə olur? Yəni, ağlın nəfsindən azad etsə insan, düşünər ki, özünə ziyanlatdım. Yəni, yaş fərqi gələcəkdə ailə daxili münasibətlərə mənfi təsir. Minnətdarım. Bir suala çox istəyirəm, çox qısa cavab verəsiniz. Tamaşaçımızı eşidək, buyurun. Eşidirik. Axşamınız xeyir, Hazır. Axşamınız xeyir olsun. Mən sizə də qonağınızı da hörmətlə salamlayıram və təşəkkür edirəm ki, maraqlı mövzulara toxunursunuz, bizə məlumatlar verirsiniz, məntiqli məlumatlar. Və qeyd eləmək istəyirəm ki, elə az əvvəl hörmətli qonağımız qeyd elədi ki, dini bir sıra məsələlərdə insanların öz ağlının ixtiyarına buraxır bəzi məsələlərin həllini. Və mən burada bir sualım belədir ki, deməli, toy insan həyatında ən vacib, ən önəmli günlərdəndir. Bəli. Demək, o toyda, insan öz toyunda istədiyi qədər əylənməyinə necə yanaşırsınız? Bayaqı dini yöndən bunun dəyərləndirməsi necədir? Anladım sizi. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Bizə verdiyiniz dəyərə görə ayrıca sizə minnətdarlığımı bildirirəm. Hazır qısa olsun cavablarınız. Bütün məsələlər insanın ağlının ixtiyarına buraxılmır. Bəzi konkret göstərişlər var. Amma bir sıra məsələlərini, məsələn, toyun keçirilmə forması, hansısa məsələn, bu barədə qeyd etdik ki, ağlın ixtiyarına qoyulur. Amma mənəvi çərçivələr müəyyən olunub dinimiz tərəfindən və toyda da təbii ki, ailənəllər şadlanırlar. Amma hər bir şeyin ifratına yol verir. Çox sağ olun. Minnətdarım. Çox sağ olun. Buyurun. Artıq verilişimizə 30 saniyə qalıb. Çox xahiş edirəm. Təşəkkür edirəm xanım redaktor. Minnətdarım. Acı minnətdarım. Gəldiniz yenə bizim maarifləndirmə işimizə. Çox yaxından iştirak edirsiniz. Allah sizi hər zaman sevsin və sevindirsin. Təşəkkür edirəm. Əziz inam sevərlər, uca Allah hər birinizdən razı olsun. Hər birinizə birlik və bərabərlik içərisində canımız, can Azərbaycanda, sağlıq, səhət içərisində bol rifah arzulayıram. Və sonda əskər analarına və zabit və əskərlərimizə görüşlərdə verdiyim sözü bir daha yerinə yetirərək bu duanı bir daha edirəm. Uca Allah, barıt qoxuyan səngərlərimizdə bizim namus və şərəfimizin keşiyini çəkən milli ordumuzun qəhrəman zabit və əskərlərini ani əcəldən, ani ölümdən, düşmən gülləsindən hər bir an mühafizə edərək öz əmanətində saxlasın. Əziz inam sevərlər, növbəti cümə axşamında görüşmək duaları ilə sizlərdən ayrılıram. Allaha əmanət olun. Allah canımız, can Azərbaycan dövlətinin düşmənlərinə heç vaxt fürsət verməsin. Amin. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.